Fevralın 19-da Goranboy rayonu Rəhimli kənd sakini Rəddin Məmmədov polisə ərizə ilə müraciət edərək yaşadığı evindən 2500 manat dəyərində qızıl zinət əşyalarının 40 manat və 45 dollar nəqd pulun oğurlanması barədə məlumat verib. Goranboy rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində dəstənin üzvü Şəki şəhər sakini 21 yaşlı Elnur Səmədov saxlanılaraq istintaqa təhvil verilib. Oğurluq hadisəsini törədən dəstənin digər üzvü Goranboy rayon sakini 24 yaşlı Rasim Hüseynov isə polisdən qaçıb. Hazırda onun axtarışları aparlar. Polisin araşdırması zamanı məlum olub ki, onlar Şəkidə və Goranboyda 15-ə yaxın evdən oğurluq ediblər. Şübhəli şəxs qismində saxlanılmış Elnur Səmədov ətrafında keçirilmiş əməliyyat tədbirləri nəticəsində müəyyən edilmişdir ki, həmin şəxslər Goranboy rayonu ərazisində bir neçə yaşayış evə qanunsuz daxil olaraq müxtəlif qızıl zinət əşyalarını və digər əmlakı gizli olaraq talamaqla oğurluq etmişlər. Bundan başqa müəyyən edilmişdir ki, həmin şəxs, yəni Elnur Səmədov yaşadığı Şəki rayonu ərazisində də 6 yaşayış evinə qanunsuz daxil olaraq həmin evlərdən də müxtəlif qızıl zinət əşyalarını və digər əmlakı gizli olaraq oğurlamışdır. Əldə etdikləri qızıl zinət əşyalarını Bakı şəhərində sataraq öz aralarında bölən dəstə üzvləri pulu keyf məclislərinə xərcləyiblər. Oğurluqdan payına nə qədər pul düşür? 800-900 manatlar. Çox dəyərli iş olmuyor. Götürdüyümüz yerlərdə. Tutduğum əmələrdən 5 manat kimi xoşuna gəlir. Faktla bağlı Goranboy rayon polis şöbəsində cinayət məcəlləsinin uğurluq maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır. Xalik Qurbanlı, Fuad Quluzadə, Goranboy.